Qənimət bəy, əvvəlcə biz hörmətli izləyicilərimiz üçün bir daha aydınlaşdıraq ki, hətta bu günləri çox məşhur olan bu Almaniyanın Leopard tankları verilməsə belə, Ukraynaya indiyə qədər çox tank verilib və veriləcək. Konkret olaraq, Qərb müttəfiqləri tərəfindən Şərqi Avropadan səfərbər edilmiş 400-dən artıq, əsasən T-72, həm də modernləşdirilmiş versiyaları Ukraynaya artıq verilib. Yəni, 400-dən artıq tank məhz həmin o Şərqi Avropa ölkələrindən səfərbər olunub, onların çoxsunun yerinə daha müasir elə həmin Leopardlar verilib, amma həmin demək, ölkələr sövq edilib ki, onlar öz T-72-lərini versinlər Ukraynaya. Bundan əlavə, çox təqdirə layiq və bu müharibənin ən belə deyək, fantastik nəticələrindən biridir ki, 500-dən artıq, hələ ötən ilin oktyabrın nəticəsinə görə 534 idi. Yəqin ki, indi 600-i keçib, Rusiya tankını Ukrayna qənimət olaraq ələ keçirdi. Təsəvvür edirsiniz? Beləliklə, savaşın başlanğıcında Ukraynanın nə qədər tankı var idisə, hətta nəzər cəhətdən hesab eləsək ki, onların hamısını itirib bu savaşda, hərçənd ki, elə deyil. Təkcə Rusiyadan aldığı qənimətlər və qərb ölkələrindən aldığı yardım minin üzərində tankdır. Ukraynanın xeyli tankı var hal-hazırda və bu saatda əlavə tanklar əldə edir. Məsələn, indi danışıqlar gedir ki, Kipirdə 82 ədəd T-80 daha müasir Rusiya tankları var və Kipir elan edib ki, Leopard verin, mən bunları verim Ukraynaya. 82 ədəd müasir, heç Rusiyanın özünün bu qədər müasir tankları yoxdur. Bu günlərdə onun Ukraynaya veriləcəyi gözlənilir. Mərakeş, artıq izləyicilərimiz bilir, 20 ədəd öz T-72-ni verir və bu o demək ki, Afrika ölkələri, Ərəb ölkələrində olan T-72-lər də Ukraynaya gələ bilər. Ən vacibi isə Almaniya deməyib ki, mən Leopard tanklarını vermirəm. Almaniyanı başa düşmək lazımdır. Mən şəxsən başa düşürəm. Almaniyanı tarix yaddaşı sıxır. Almaniya bir əsrdə iki dəfə dünya müharibəsinə başlamağın məsuliyyətini daşımış bir ölkədir. Ona görə də bugün Almaniyanı idarə edənlər hər şey edirlər ki, həm öz xalqlarına, həm dünyaya mesaj versinlər ki, biz militaristləşməmişik, biz agresiv siyasət aparmırıq, bizdən qorxmayın. Bizi məcbur edirlər, bizi dilə tuturlar. Biz çarəsizlikdən artıq müəyyən yardım edirik Ukraynaya və digərlərinə. Çünki dediyim kimi, Almaniya rəhbərləri əslində bunu mənəvi baxımdan yüksək qiymətləndirmək lazımdır. Üzərlərində bir məsuliyyət hiss edirlər və təzədən istəmirlər ki, dünyada, xüsusən də bu Rus propagandası bütün dünyanı götürməsin başına ki, təzədən deməli, Almanlar agresiv siyasətə başlayıblar, Alman tankları yenidən Rusiyanın üzərinə gəlir, belə bir təbliğatın işə düşməsini istəmir Almaniya hakimiyyəti. Ona görə də özünü ehtiyatlı aparır və açığı elə təəssürat yaratmaq istəyir ki, onu məcbur edirlər müəyyən dəstəyi Ukraynaya verməyə. Bu məsələdə yəni Almaniya öncül olmamağı şüurlu şəkildə seçir. Bu onun siyasətidir. Deyir, eybi yox, qoy bu məsələdə Böyük Britaniya öndədir, olsun öndə. ABŞ öndədir, qoy olsun öndə. Mən bu məsələdə öndə olmaq istəmirəm. Ayağını sürüyə-sürüyə gəlir, amma hər şey eləyir əslində. Baxın, ən müasir hava hücumundan müdafiə sistemləri IRIS-T, Patriot, Almaniyanın verdiyi silahlardır. Bugünə qədər Almaniya 10 milyard avro Ukraynaya yardım edib. Onun 2 milyard avrodan artığı birbaşa hərbi yardımdır. Ən müasir artilleriya sistemlərini Almaniya verib. Hava hücumundan müdafiə sistemlərini Almaniya verib. Və mənim şəxsən şübhəm yoxdur. Qoy izləyicilərimiz bunu yadlarında saxlasınlar. Leopard tankları da veriləcək Ukraynaya. Mənim buna heç bir şübhəm yoxdur. İki faktora görə mən arxayınam ki, Leopard tankları veriləcək Ukraynaya. Birincisi ona görə ki, artıq Ukraynalı hərbçilər Leopard tanklarının istifadəsi üçün təlimə başlayıb. Polşa bu işə başlayıb artıq. Yəni, bilirsiniz ki, hərbçilərə hazırlamaq xərcli, əlavə əziyyətli. Deməli, daxildə müəyyən bir gözlənti, əminlik olmasa, Ukrayna hərbçilərin Leopard tanklarının istismarına hazırlanması prosesinə start verilməzdir. Bu deməkdir ki, artıq Polşa hakimiyyətinin və digər Polşa kimi öndə olan hakimiyyətlərin şübhəsi yoxdur ki, Leopardlar veriləcək Ukraynaya. İkincisi, çox iki qiymətli kilid açıqlama oldu son günlərdə.
Bir tərəfdən Polşa elan elədi ki, hətta Almanya hə deməsə də biz kiçik bir koalisiya yaradıb. Yəni daha qətiyyətli Avropa ölkələri. Hansılar ki, onlar daha çox şərqi Avropa ölkələridir. Hansınlarda ki, onsuz da çoxlu sayda leopardlar var. Biz Almaniyasız da bir koalisiya yaradıb Ukraynaya leopard tanklarını verərik. Və bunun qarşılığında bilirsiniz Almaniyanın cavabı nə oldu? Almaniya hakimiyyəti, Xarici İşlər Naziri dedi ki, bizim etirazımız yoxdur Polşanın leopardları verməsinə. Beləliklə, nə vəziyyət yaranmış? Deməli, Böyük Britaniya artıq az sayda da olsa müasir Challenger 2 tanklarını verir Ukraynaya. Fransa verir öz tanklarını Ukraynaya, hələlik yüngül tanklardan başlasa da. Polşa, Finlandiya və s. Şərqi Avropa ölkələri, Şimali Avropa ölkələri leopardlarını verməyə başlayandan sonra artıq Almaniyanın üzərində bir yük olmayacaq ki, biz eləmirik də bunu, bizsiz də bu iş görünür. Ondan sonra Alman maşını da işə düşmüş olacaq. Ona görə də mən hesab edirəm ki, sadəcə bəli, biz hamımız təəssüflənirik ki, Ukrayna ola bilsin ki, bir neçə ay vaxt istirə bilər buna görə. Bu silahlanma ilə bağlı. Amma Almaniya işini ehtiyatlı tutmaq istəyir. Həm öz dövlətinin təhlükəsizliyini düşünür. Açıq mən bir şey də demək istəyirəm açıq sizə. Bizim əksəriyyətimiz belə bir prezumpsiyadan çıxış edirik ki, Putinin ətrafının nüvə silahı ilə bağlı hədələri blefdir. Onlar bunu eləməzlər. Çünki sonunda özləri də məhv olarlar. Amma o dünyanın qarşısında məsuliyyət daşıyan siyasətçilər risk eləməli deyillər. Bu adamlar onsuz da ağılsız hərəkətlər eləyə bilirlər. Kimin ağlına gələ bilərdi ki, 2022-23-cü illərdə Avropanın mərkəzində bu qədər dəhşətli hərbi əməliyyatlar keçəcək? Kim bunu düşünə bilərdi? Deməli, buna əgər qadirdirsə bugünkü Putinizm, Almaniya, ABŞ və digər böyük dövlətlərin rəhbərləri istisna eləmirlər ki, bunlar bu avanturist addımı atarlar, özləri dəfələrlə deyirlər, axı, Rusiyasız dünya bizə lazım deyil. Yəni, biz uduzuruqsa bütün dünya batsın. Axı, söhbət təkcə uduzmaqdan getmir. Onlar bilirlər ki, onların uduzmağı, Rusiyanın uduzmağı onların da hərbi tribunal və ömürlük həbsə getmələrinə aparıb çıxarda bilər. Ona görə də onlar hamını özləri ilə birlikdə batıra bilərlər. Necə vaxtı ilə Hitler bütün dünyanı məhvə aparmadı mı, özü məhv olacağını bildikdən sonra? Ona görə də, əziz həmvətənlər, biz nəzərə almalıyıq ki, onlar məsuliyyətlə yanaşırlar. Burada söhbət bir neçə aydan gedə bilər. Amma geniş mənada ABŞ, Avropa Birliyi, NATO, böyük yeddilər, üzərinə düşən hər şey deyirlər və Ukrayna bu prosesdən qalib çıxacaq. Gəlin məsələnin başqa tərəfinə də baxalım. Rusiyanı qarşıda çox böyük, ağır, negativ sürprizlər gözləyir. Əslində, məsələn, 2022-ci ildə Rusiyaya qoyulmuş sanksiyalar əsas effektini vermədi. O sanksiyalar əsas effektini verəcək 23-cü ildə. Nəyə görə? Çünki, əvvəla, müharibə başlayana qədər yaxşı ehtiyat toplamışdı Rusiya. Həddindən artıq böyük ehtiyat toplamışdı. Hansı formada idi bu ehtiyat? 650 milyard dollarlıq qızıl valyuta ehtiyatı. Lap onun tutaq ki, 300 milyardına əl qoyulsa da 350 milyard böyük ehtiyatdır. O biri tərəfdən də pulla, mən onun dəqiq ekvivalentini deyə bilmərəm, amma 100 milyardlarla dollarlıq Sovetdən qalma və son 10-12 ildə istehsal olunmuş demək, hərbi texnika, raket, artilleriya qurğuları, ən müxtəlif zirehli texnikalar və s. Bunlar zapas idi, ehtiyat idi Rusiya tərəfindən. O ehtiyat istifadə olunub, o resurslar istifadə olunub. Hətta Rusiyanın o qızıl valyuta ehtiyatının böyük hissəsi də istifadə olunub və qarşıdakı ildə Rusiyanın neftdən, qazdan gəlirləri kəskin şəkildə aşağı düşəcək. Siz təsəvvür edin ki, 2022-ci ildə bu qızğın müharibə gedən vaxtı Rusiya neftin, qazın satışından qiymət yüksək olduğuna görə və sanksiyaların bir çox hələ qüvvəsinə minmədiyinə görə 169 milyard dollar pul götürür. Əvvəlki ildən, 21-ci ildə o diz dövrdə olduğundan 40 milyard artıq. Ona görə pulları çox idi. Resurslar çox idi, ehtiyat çox idi, insan resursu da çox idi. İnsan resursu tükənir. Baxın, ABŞ kəşfiyyatı elan elədi ki, 188 minə çatıb artıq Rusiya mitkiləri. 200 minə yaxın. Bir neçə gündə keçəcək, 200 minə yaxın. Təkcə bu, Bahmut və Solidar ətrafında balaca qəsəbələrdən ötürü 10 minlərlə itki verirlər. Və bunlar istər-istəməz
Rusya xalqlarının müharibəyə münasibətini, Putinizmə münasibətini dəyişəcək. Artıq xeyli dərəcədə dəyişib. O insanlar ümid edirdilər ki, müharibə onlardan yan keçəcək. Onlar elə televizorda oturub baxacaqlar müharibəyə. Amma indi artıq onların övladları, qadınların həyat yoldaşları, onlar gedirlər, ölürlər, canlarını bu avanturist müharibəyə qurban verirlər. Yüz minlərlə insan itkisi Rusiya xalqlarının o dözüm limitini tükətmiş olacaq. Valyuta, qızıl valyuta ehtiyatları tükənir. Büdcəni doldurmaq ciddi problem olacaq. Bu günləri artıq Rusiya nefti dünya bazar qiymətinin 1/2 qiymətinə satılır. Məcburən Rusiya qaz istehsalında aşağı salıb artıq Avropa imtina edib ondan. Nefti də məcburən aşağı salacaq və onun qazancı da minimum olacaq və artıq o anons ediblərin 1.5 milyonluq ordu yaradacaqlar. Heç ordunun özünü yaratmaq və onu silahlandırmaq belə Rusiyanın gücündə olmayacaq. Amma Ukrayna tərəfinə gözləyir. Biraz strateji baxmaq lazımdır. Bəli, orada da itkilər var, dağıntılar var. Bu qışın soyuğunda enerjisiz, işıqsız vəziyyətdə yaşayırlar, istiliksiz vəziyyətdə yaşayırlar bir çox, bəlkə də milyonlarla insan. Amma qabağa baxanda nə görünür? Qabağa baxanda görünür ki, Ukrayna bütün torpaqlarını azad eləyəcək, Avropa Birliyinə üzv olacaq. Ukrayna de facto NATO-nun üzvü olub artıq. De facto, bilirsiniz, Ukraynanın bütün silahları faktiki NATO silahlarıdır. O cümlədən mən qayıdım həmin bu Leopard tankları ilə bağlı məsələyə, buna nöqtə qoyaq ki. Demək, iki qrup fəaliyyət göstərir Ukraynanın silahlanmasında. Zelenski özü başlayır kampaniyanı, o maksimalist mövqeydən tələblər qoyur və ona dəstək verən Baltikyanı ölkələrin, Polşanın, ABŞ-dakı müəyyən belə deyək prinsipial siyasətin tərəfdarları, Böyük Britaniya, onlar dəstək verirlər bu kampaniyaya. Yəni məsələn, ilk mərhələdə bu hava hücumundan müdafiə sistemləridir. Yadınızda var, o zaman da ABŞ ayağını dirənmişdi. Patriot hara, biz hara? Almaniya ayağını dirənmişdi. Biz verə bilmərik. Nə oldu? Deməli o ictimai rəy öz işini görür. Artıq o ictimai rəy öz işini görəndən sonra günün birində o qərara çevrilir. Baxın, Ukraynanın silahlanması hansı mərhələləri keçib? Deməli, artilleriya sistemləri ilə demək olar ki, təchiz olunublar. Axırıncı Ramştayndan sonra artıq minə yaxın özü yeriyən və qoşqu ilə gedən artilleriya sistemləri var qərbin dəqiq keyfiyyətli. Hava hücumundan müdafiə sistemləri qurulur. Çoxlu sayda minlərlə yüngül zirehli texnika, yəni BMP və BTR-in analoqları verilir. İndi qalıb ortalıqda iki mərhələ. Tanklar və döyüş təyyarələri, helikopterlərin verilməsi. Deməli, döyüş təyyarələri və helikopterlərin verilməsi ilə Ukraynanın tam NATO standartında, məsələn, Polşa kimi silahlanması başa çatmış olur. Heç Polşanın özündə hələ qərbin döyüş təyyarələri hələ gəlib çıxmayıb. Alıblar pulundan, amma hələ gəlib çıxmayıb. Deməli, belə bir vəziyyətə gəlib çıxır artıq Ukraynanın silahlanması. Bütün zirehli texnikası qərbin, artilleriya sistemi qərbin, hava hücumundan müdafiə sistemi qərbin, aviasiyası qərbin, müasir təlimləri hamısı NATO standartında və beləliklə Ukrayna perspektivdə qələbə çalandan sonra gerçəkdən də az qala Avropanın bir super gücünə çevriləcək. Rusiya ordusunu məğlub edən və bütün silahları qərb standartlarında olan bir ölkəyə çevrilir və üstəlik də Avropa perspektivli bir ölkəyə çevrilir. Ona görə də Ukrayna dostları, bizim əziz həmvətənlər, xalqımızın 90%-dən artığı narahat olmasınlar. Bu işğalçı imperiyanın daha böyük zəfər qazanmasına imkan verilməyəcək və burada heç şübhəsiz ki, ən açar məsələ Ukrayna xalqının və Ukrayna ordusunun özünün döyüş əzmi olacaq və onlarda da bu həddindən artıq yüksəkdir, hamıya nümunə olacaq səviyyədədir.